Mən Bakı şəhərində anadan olmuşdum. Biz uşaqdıq, kitablar oxuyardı. O vaxtı belə biraz şey yox idi. Ancaq kitablar, kitabxanada kitabı dənizçilərdən oxuyardı. 15 yaşlı kapitandan, filandan, vəsbəkandan. Yavaş-yavaş bu dənizçi sənətini sevməyə başladım. Və mən qərar verəndə ki, əvvəlcə qərar verəndə ki, gəmiyə getmək istəyirəm, dənizçi olmaq istəyirəm. Çünki biraz bir mənalı qarşılanmadı. Mən həvəsində idim ordu hərbiçi olmaq. Onun əvəzinə mən gəldim dənizçi peşəsini seçdim. Xəzər dəniz gəmisində 28 ildir işləyirəm. General Aslanov gəmisinin elektromexanikiyəm. Cavan nəsə mənim arzum odur ki, oxumaq, öz sənəti sevmək, üstündə işləmək və dillər öyrənmək. 18-ci ən yaxşı elektromexaniki və fəxri fərman aldığıma görə mən çox sevinirəm, çox sağ ol deyirəm. Və mən və ailə üzvlərim də, oğlum da evlərində edildiklər və çox sevindilər bu xəbəri alandan sonra.